könül, mənə nağıl danış, dünənimə qaytar məni, ələnməmiş, üyünməmiş, öz mənimə qaytar məni. Əgər ağlı varsa, ədəbi yoxdursa, onun boynuna bir daş bağla apar Xəzər dənizinə atlasın. Elimin günümün ağ çiçəyi sən, şəhədən doğudan çiçəyi sən, arzusu istəyib bir səhər gəlir. Hər halda insanı müstəqil edən nədir? Deyir, Allah qarşısında özünü dərk edən, haqq üçün can verər, qorxmaz heç nədən. Sən bir günəş idin, doğdun da batdın, yazıq övladını odlara atdın. De, hansı bir murada çatdın torpaqlarda neçə zamandır ana?